Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Big As Külis Azərsinadən gənc yaşda avtomobil qəzasında həyatını itirən müğənni Şəfa Hüseynova haqqında maraqlı faktları təqdim edir. 2005-ci il dekabrın 3-də Saatlı rayonuna qohumlarının toyuna ailəsi ilə birgə gedir. Toyda anası ilə də son dəfə şəkil çəkdirir. Geri qaydanda maşını Şəfanın qardaşı idarə edir və qəza törədir. Həmin vaxtı isə Şəfa başını anasının dizinə qoyub yatıbmış. Onları xəstəxanaya çatdırsalar da Şəfanın anası dərhal dünyasını dəyişir. Şəfa isə 3 gün komada qalır. Hadisə yerinə çatan Şəfanın digər ailə üzvləri onun üzərindəki ziyanət əşyalarının ilə hadisə yerindəcə oğurlandığını şahid olurlar. Şəfa komada olanda ailə üzvləri Alim Qasımovdan xahiş ediblər ki, son dəfə onu ziyarət etsin, bəlkə Şəfa öz qömrünü görüb komadan ayılar. Alim müəllim onların sözünü yerə salmayıb xəstəxanaya Şəfanın yanına getsə də, müğənni komadan ayılır və anasının 3 mərasimi günü 30 yaşında xəstəxanada vəfat edir.